Qadın böyük missiyası olan, cəmiyyətdə üzərinə çox böyük vəzifə düşən əzəmətli bir dənə varlıq. Qadının büdrəməsi bir dənə cəmiyyətin büdrəməsi. Qadının dik duruşu bir cəmiyyətin dik duruşu. Bu həyatın bu keşməkəşindən, bu axirət zaman sıxıntılarından qadınlar sağ-salamat çıxsa, bu cəmiyyətə, bu millətə, bu xalqa inşallah ki, zaval olmaz. Amma nə edirlər? Qadını bu taxtdan salıb dəyərsiz bir vitrin malına çevirmək istəyirlər ki, bax biz gərək ondan agah olaq. Çox axmaq bir dənə yarış qurublar. Vallah billah bu normal qadınlara qədər gedir. Bunu o qədər ustalıqla edirlər ki, filmlərlə, kliplərlə, yazılarla, reklamlarla. Bir dənə yarış qurublar ki, kişilər tərəfindən ən çox bəyənilən və arzu edilən qadın özü ilə iftixar etməsin. Bilə bilməsin. Qadın evi bundan ötürü ki, özünü elə formada saxlasın ki, hər zaman bir kişiyə desələr ki, orada olan 10 qadına bax gör, ən cazibədar hansıdır? Yəni qadınlar özlərini elə formada saxlamaq istəyir ki, hansı kişiyə desələr ki, bu 50 qadından hansını bəyənsən, məni seçsin. Bax, oyun budur. Yəni açıq-aşkar oyundur. Bu gəlir məktəb kollektivində keçir, nə bilim, bütün kollektivlərdə bu özün belə göstərir. Çox axmaq yarış qurur. Əslində qadın başa düşməlidir ki, bundan böyük təhqir ola bilərmi? Məndən bunu istəyirlər ki, hər zaman formada ol və hər zaman cazibədarsan. Örtünmək, yəni sizin bu axmaq yarışınıza qoşulmuram demək. Örtməyə riayət eləmək odur ki, sizin bu axmaq yarışınıza, məndən istədiklərinizə boyun əyməyəm. Yəni mən sizə icazə vermirəm ki, məni əndamıma görə qiymətləndirin. Boyuma, buxunuma, qoluma, sinəmə, ayağıma görə qiymət. Örtmək o demək. Hamının ağzından vurur ki, gedişindən vurur.